Salam, çox hörmətli və dəyərli VIP Maçları izləyicilərimiz. Bu gün sizlərə Maçları qəsəbəsində 187 nömrəli məktəbin yaxınlığında qapısına qədər asfalt, ümumi 2.3 sotunun içində olan belə bir 4 otaqlı evimizi tanış edirəm. Görürüz ki, evimizin həyətinə rahatlıqla bir dənə maşın yerləşir. İkinci maşını da saxlamaq mümkündür. Burada evin yan hissəsidir. Gördüyünüz kimi burada kombi xəttidir. Yəni kombinin aparatıdır. Evin yan tərəfinə və arxa tərəfinə keçidi mövcuddur. Evin alt hissəsi podvallandır. Podvalın keçidi bu tərəfdə hissədə yerləşir. Evimiz tam təmirlidir. Yerdən kürsülüdür. Həyətində belə əkin əkimi üçün boş sahəsi də var. Evin ön hissəsi belə bir teras kimi düzəldilib. Hazır mətbəxdən birbaşa terasa çıxışı var. Bu da evin qonaq otağından olan görüntüsüdür belə. Evin bir dənə həyətini ümumi göstərim sizə. Gördüyünüz kimi evimiz deməli tam təmirlidir. Keçin indi evin otaqlarına tanış olaq. Dəyərli izləyicilər, bura evimizin koridor olan hissəsidir, görürsünüz. Koridor və bütün otaqlar daxil hamısı laminatdır. Mətbəx olan hissəsidir. Gördüyünüz kimi tam təmirli evdir. Sağda belə bir yataq otağıdır. Onu deyim ki, evimiz cütdaşlandı. Bura isə qonaq otağıdır belə. Tam hazır və təmirli evdir. Sonda isə bir dənə İkinci yataq otağı. İkinci yataq otağını göstərim sizə. Geniş yataq otağıdır. Radiatorlara qədər hazır işlək vəziyyətdədir. Hal-hazırda evimizdə yaşayış mövcuddur. Sanitar qovşağı göstərim sizə. Burası evimizin sanitar qovşağıdır. Sanuzeldir. Hamısı yerli yerində. İndi son olaraq da yataq otağını göstərim. Sonda isə bura digər sonuncu yataq otağıdır. Deməli evimiz göstərdiyim kimi 3 yataq, 1 qonaq otağından ibarətdir. Bütün kommunallar daimidir. Sonda isə evimizin sənədi paket kupçadır, evin və torpağın çıxarışıdır, xüsusi mülkiyyəti. Qiymət isə 95 min manat start olaraq deyilir. Real alıcıya endirim var. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizi keçirib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.